Kürdəmir sakininden küllü miqdarda narkotik vasitə aşkar olunaraq götürülüb. Kürdəmir polisinə rayon ərazisində narkotik vasitələrin əkib becərilməsi ilə məşğul olan şəxsin olduğu barədə məlumat daxil olub. Daxil olunmuş məlumat əsasında dərhal rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin əkib becərilməsində şübhəli bilinən Kürdəmir rayon Sığırlı kənd sakini Yasəf Musayev saxlanılıb. Onun yaşadığı evin həyətinə baxış keçirilən zaman həyətdə yerləşən yarım tikilidəki otaqların birində 10 ədəd, digərində isə 13 ədəd ümumi çəkisi 2,5 kg narkotik vasitə olan çətənək yolu aşkar olunaraq götürülüb. Kürdəmir rayon Sığırlı kəndində Yasəf Musayevin yaşadığı evin həyət yanı torpaq sahəsinə baxış keçirilən zaman oradan 23 ədəd, yəni küllü miqdarda yaşalda çətinə bitkiləri aşkar olunaraq götürülmüşdür. Həmin bitkilər ekspertiza təqdim olunduqda həmin bitkilərin tərkibinin narkotik maddədən çətinə bitkiləri olduğu təsdiq olunmuşdur. Faktla bağlı həmin bitkilər maddi sübut qismində götürülmüşdür. Hal-hazırda həmin şəxsin narkotik tərkibli bitki olan çətinə bitkilərinin toxumlarını harun əldə etməsi, onun hansı məqsədlə əkməsi ilə bağlı əməliyyat axtarış istintaq tədbirlər davam etdirilir. Yasəf Musayev ilkin dindirilmə zamanı etdiyi əməli etiraf edib. Faktla bağlı araşdırma aparılır. Rəşid Rəşidov, Vüqar Ağayev, Baku TV, Kürdəmir.